Mətbəxtdə peşəkarlıq təkcə fiziki deyil, həm də zihni olmalıdır. Çünki mətbəx bütün elmləri birləşdirməyi sevir. Mətbəxtdə elm tələb edir. Mətbəxtdə də savadlı olmaq mütləqdir. Çünki savadlı olmadığın zaman, bilgilərin olmadığı zaman, yeməyi bişirərkən onun hərarətinə, onun bişmə tezliyinə, onun tərkib hissəsinin uyğunluğuna, orada gedən reaksiyalara diqqət etmədiyin zaman bir çox adamların zəhərlənməsinə səbəb ola bilərsən. Necə deyirlər, iki ağ xalat geyən insan sağlamlığı ciddi şəkildə qoruya da bilər, ciddi şəkildə zədə də vura bilər. Onlardan biri əməliyyat vaxtı ani bir səhvlə insanın ölümünə də səbəb ola bilər. Digər ağ xalat geyən, yəni aşbaz isə dediyi bir kəlmə səhv sözlə yüzlərlə insanın sağlamlığına zərər vurmuş ola bilər. Odur ki, hər zaman dediyimiz sözdə, verdiyimiz məsləhətlərdə də diqqətli olmalıyıq. Mətbəxdə ağa məhz bunun üçün hər zaman hər bir yeməyin dəsturunda, hər bir verilən məsləhətdə xüsusi diqqət göstərir. Bütün bunlar da məhz sizin üçün də hər həftə içi olduğu kimi bugün də Mətbəxdə ağa sizinlə də bugün də qonaqlarım var və qonaqlarımı birazdan dəvət edəcəyim. Amma yeməyə nəyimiz var? Mətbəxdə bugün yemək çeşnilərimizdən nələrimiz var? Yemək çeşnilərimiz məhz sadə ərzaqlardan ibarət olmuş olsa belə, amma çox dadlı, çox ləzzətli məhsullardır. Bugün bir soğan bozbaşı hazırlayıram. Çox sevdiyim çorbalardandır. Soyuq dəymənin sözün əsr mənasında dərmanıdır. Bir dənə tava, yağ, pomidor, yumurta. İki dənə ərzaq, pomidor, yumurta. Pomidor, yumurta sadə səslənir. Amma sadə səslənsə də o pomidor yumurtanın hazırlamasında çox incə xırda nüanslar var. Ona diqqət etmək lazımdır. Bəzən pomidor yumurtanı elə hazırlayırlar ki, orada hər biri qapqarışıq şəkildə görsənir, tam darmadağın formada, pomidor yumurta ilə qarışmış şəkildə, əzilmiş formada, büryan olunmuş formada olur. Amma o necə olmalıdır, onu mən bugün sizin üçün bax burada nümayiş etdirəcəm. Soğan bozbaşında isə nələr var? Soğan bozbaşını hazırlamaq üçün qəşən baş soğanlar götürürük, baş soğanlarını azı-nazı doğrayacağım. Yarı halqa da doğraya bilərsiniz, halqaları da doğraya bilərsiniz. Qaragöz lobyanı əvvəlcədən islaqda saxlamışam, ağ lobyadan da istifadə edə bilərsiniz, qaragözdən də. Qaragözün dadı ağa nisbətən daha şirin, daha xoş olduğuna görə mən qaragöz lobyadan istifadə edirəm. Daha sonra toyuq yumurtasından istifadə edəcəm. Toyuq yumurtasını qəşənç olacaq, ən sonda saf kimi ora şorbanın içində əlavə edəcək, orada bir verməşil formasında bişəcək, verməşil görüntüsünü yaradacaq bizim üçün. Daha sonra bəzən verməşili əriştə ilə səhv salırlar. Əriştə tamam başqadır, verməşil tamam başqadır. Necə makaron, verməşil də o növdə, italyan pastalarının növlərindən biri olaraq. Buğda unundan istifadə edəcəm. Buğda unu məhz soğanın qovrulmasında istifadə olunacaq. Bir də alça qurusu. Bunların dadı, ləzzəti fərqlidir, bambaşqa olacaq. Amma qonaqlarım bu dadı, bu ləzzəti daha da artıracaqlar. Qonaqlarımı bir-bir dəvət etmək istəyirəm, çünki onlarla maraqlı söhbətimiz də olacaq. Teatr səhnəsini çox sevirəm. Ən çox sevdiyim teatr səhnəsi də bunu hər kəs bilir. Akademik musiqili teatrdır. Bu həqiqətən də bir klasikadır, bu həqiqətən də bir zövqdür. Oranın hər bir aktör-aktrisasına da çox böyük bir hörmətim var. Elə o aktrisalardan biri bugün bizim qonağımızdır. Gültac Əlili, Gültac xanım buyurun. Gücüm çatmır, qapınlaşma. Xoş gördük, bizim qapımız biraz ağırdır. Xoş gəlmişsiniz. Yeni studiya, yeni mətbəx, yeni məkanda sizi görməyim şadam. Xeyirli uğurlu olsun, mən də çox şadam. Və buradan üstünə basa-basa demək istəyirəm ki, sizin bacarığınız, sizin istedadınız fərqi yoxdur. Hansı telekanalda olur olsun, hansı məkanda olur olsun. İşığınız hər zaman gözə görünəndir və əminəm ki, sizin bu zəhmətkeşliyinizin qarşısında siz ucaldıqca ucalacaqsınız. Təşəkkürlər. Əyləşin sizin üçün. Qəşəm pürəngi çay da istəyəcəm. Digər qonağımı da dəvət edim. Və səhnələrdən söhbət düşərkən həqiqətən elə teatr səhnəsi, elə əsərlər var ki, o əsərlər əsrlər ötsə belə hər zaman yaddaşımızda, hər zaman tələb etdiyimiz, hər zaman görmək istədiyimiz əsərlərdir. Leyli Məcnun, Əsli Kərəm və bu minvalından digər əsərlər də var ki, onlar
səhnədə izlədiyim zamanlarda. Həm də Gültaç xanım Hüseyin bəylə birlikdə mənim ötə verilişimində bir mahnı ifa etdilər. Türk mahnısı ifa etdilər. Mən o mahnını sonra axtardım, nə tapa bilmədim. Sonra rica elədim, Gültaç xanım özü göndərdi mənə. Və doğrudan da onu canlandırmaq, o sevgini, o sevgi səhnəsini real olaraq orada səsləndirmək həqiqətən də çox gözəl idi. Təşəkkür edirəm. İndi mən bugün bizim üçün Gültaç xanım əl dolu gəlib, yoxsa yox? Bugün ifa olacaq, yoxsa yox? İlkin bəyəndi, mən oxumağı biraz ehtiyat edirəm. Baxmayaraq ki, mən də peşəkkar vokal dərsi almışam. Buradan müəllimi də salamlayıram. Azər Zeynalı, Respublikamın xalq artisti, mənim dəyərliyim. Çox sevirəm. Böyük sənətkarımız, böyük. Amma İlkin mənim həqiqətən səsiniz fərqlidir. Səsiniz bir çox səslərdən seçilən bir səsdir. Bu, ta Muğam müsabiqəsindən tutmuş bu vaxta qədər. Efirlərdə hər zaman eşitdiyimiz səslər içərisində bir fərqlidir. Hətta prodüserimiz Tərəmə xanım dedi ki, Hekim müəllimin hansısa mahnısını, daha çox sevdiyiniz mahnılarını hansını seçdiyirsinizsə deyin, rica edək Hekim müəllimin elə onu. Dedim, valla hamısı mənim çox xoşuma gəlir. Çox sağ olun. Çünki o səs mənə xoş gəlir, o səs, avaz mənə xoş gəlir. Bunu, bilirsiniz, səsdir, istedadır, bunu Allah verir, Allahın vergisidir təbii ki. Ancaq bunu dəyərləndirən, bu səsi, sənəti dəyərləndirən bizim xalqımızdır, bizim tamaşaçılarımızdır. Mən bunlara görə, bu sevgiyə görə mən xalqımın qarşısında hər zaman demişəm ki, baş əyirəm. Pomidor yumurta hazırlayıram. Bunu yemeyeyim, pomidor yumurta yiyelim. Bir de soğan bozbaşı hazırlayıram. Sər-sər. Pomidor yumurtanı əslində bilmirəm. Burada mən illərdir ki, bu restoran sferasında, restoran sahəsindəyəm, kulinariya sahəsindəyəm. Amma dəfələrlə bunun şahidi olmuşam ki, xüsusən də daha varlı insanlarda bunun şahidi olmuşam. Məclislərdə nə qədər yeməklər, cürbəcür, növbə-növ yeməklər, kəbablarından tutmuş da xarici mətbəx nə qədər, hər bir şey olur. Lap axırda. Gecə saat 2-də, belə deyək. Gecə saat 2-də. 2-də. Hətta bəlkə də səhər yaxın 4-də də ola bilər. Bəli, onda da ola. Fərq eləmir. Masa yığılıb artıq. Bütün süpürətçilər artıq gedirlər evə. Aşbazlar artıq yorğun vəziyyətdə gedir evə. Birdən bir deyir, yox, hara gedir. Pomidor yumurta yiyək, sonra gedək. Mənim ürəyim pomidor yumurta istəyir. Mənim ürəyim pomidor yumurta istəyir. Yəni, pomidor yumurta yeyilməsə, elə bir keçin üçün yeyilməyib orada. Mütləqdir ki, orada pomidor yumurta olsun. Bizim evdə də çox sevirlər onu. Vaxtı var, yəni ki, onu da səhər vaxtı yeməlisən, az yeməlisən. Bir də baxır ki, kim necə bişirir də, misal üçün, quru sevənlər var, biraz sulu sevənlər var, yaxud pomidor yumurtaya soğan, biber, hər şey əlavə edib hazırlayanlar var. Mən sizə inandırım ki, hər bir restoranda da olur ki, pomidor yumurta əgər bir masada 5-dən artıq kişi əyləşibsə, 5 nəfərdən artıq kişi əyləşibsə, bir cənab əyləşibsə, 100% oradakı pomidor yumurta geri mətbəxə qayıtmalıdır. Çünki orada pomidor yumurtanın biri çox xırdalanmış xoşlayır, digəri deyir ki, pomidor orada görünməlidir, pomidor biraz iri formada olmalıdır, bir başqası deyir ki, yumurta ümumiyyətlə qarışmasın, hələ bir zövqlə. Mən sulu sevirəm. Sulu, mən də sulu sevirəm, biraz yağı da belə ləzzətlə olur. Necə hazırlayıram? Pomidoru doğramışam çoxlu bolca, burada da varımdır, bunları da əlavə edəcəm onun üzərinə. Qabığını mütləq soyuruq,
Düzdür, mən evde özüm üçün bişirəndə qabığını soymuram. Onu 4 yerə bölürəm. Atıram tabağın içine, qapağını bağlayıram. Vaxtımı zamanımı çox alır. O artıq bişəndən sonra qabıqları bir-bir götürürəm orada. Nəyə görə? Çünki qabıqlarda rəng pigmenti var. Və o onun rənginə, görüntüsünə, eyni zamanda dadına, təravətinə də təsir göstərir. Bir də mən eşitmişdim ki, böyük bir aktrisamızdır buradan. Onun üstünə həkim gəlmişdi. Həkim dedi ki, pomidor, zoğal və kök yeganə bitkilərdir ki, onlar bişdikcə daha da mineralları faydalı daha. Yəni vitaminləri daha da bol olur. Tamamilə doğru. Ona görə mən də sizin kimi eynisini edirəm. Qabığı ilə bir yerdə atıram ki, həm rəng pigmentinə görə. Yəni bu meyvənin çiyi o qədər faydalı deyil. Nə qədər ki, bəli, bişmişi. Bəli, bəli, meyvənin. Bu tərəvəz deyil, bu meyvədir. Pomidor. Bəli. Deməli, bunun bişmişi daha... Bişmişi daha faydalıdır. Hətta xərçəng hüceyrələrinə belə təsir göstərir. Təbii ki, təbii pomidordan söhbət gedir. Pomidor yumurtanın bildiyi bu soğan bozbaşı nə yeməkdir? Sizin hər dəfə təzə yeməkləri öyrənirəm, gedirəm evdə. Necə eşitməmişsiniz? Eşitmişəm, amma hazırlamamışam. Agah olan adamsınız, bacarıqlı adamsınız. Əvvəl pomidor yumurtanı deyim. Pomidor yumurta üçün nələrdən istifadə edirəm? Pomidoru qəşəng-qəşəng qabığını soydum. Daha sonra onu necə ürəyiniz deyir doğrayın, amma biraz iri formada doğrayın, xırda-xırda doğramaq lazım deyil. Pomidor yumurtanın bişməsi xeyli zaman aparır, çox vaxt aparır. Nəyə görə? Bu burada su salır. Rüqar, gəl, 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 gəl bura. Bax, su salır burada. Amma su salan kimi dərhal ona yağ atmaq olmaz. Olmaz, bəli. Niyə görə deyirəm olmaz? Çünki o tam olaraq öz suyunda, öz şirəsində, öz turşuluğunda dadını, tamını, ləzzətini, təravətini tamamlamalıdır. Pomidorları bax, necə öyrən istədi? Doğruyursunuz, əlavə elədiyi bura. Bu pomidorları qafağını bağlayıram. Bu qəşən-qəşən burada su salacaq. Su salandan sonra bu ləzzətlə orada özü-özünü necə lazımsa qaynada buxarlandıracaq. Çox qarışdırmaq əkdir. Biz yedik artıq. Hələ sizin üçün xüsusi təndir çörəyi gətirmişəm. Oyaq. Xüsusi təndir çörəyi aldırmışam. Ondan çox gərək onda ilki müəllimi getdiyi zala gedir kalorilər yandırmaq üçün. Və qəşən-qəşən bu bişəcək. Pomidorları qarışdırmırsınız çox, əzilməsin. Pomidor orada görünməlidir. Daha sonra qəşən kənd yumurtası gətirmişəm. Burada xüsusi kənd yumurtalardır, toğu yumurtasıdır. Kənd yumurtalarını qəşən çalacaq, duzla üzərinə əlavə. Yumurta yenə də onun tərkib hissəsinə təsir göstərir, dadını da fərqli edəcək. Və orada xırda görüntü ilə, vermişir görüntüsü ilə, indi belə deyək, fransız şorbasında soğan öz yerindədir. Ora təbii ki, biraz alkohol da əlavə edirlər, alkoholdan da istifadə edirlər. Amma məşhur fransız kulinarı Montaigne deyir ki, biz səlib yürüşlərinə qədər mətbəx mədəniyyəti nədir bilmirdik. Biz bunları türklərdən öyrəndik. Bəli. Və
Onlar da hətta bu yumurtanın əvəzinə pendirdən istifadə edirlər. Ərinmiş pendir olur. Hərçənd ki orada yumurta var. Bəlkə də nəyisə götürəndə nəyisə yaddan çıxıb nəyisə qarışdırıblar. Bir sözlə bunları da ətraflı olaraq sizin üçün nümayiş etdirəcəm. Amma dostlarımdan məlumat verim və İlkin Bey'dən gözəl bir ifa səsləndirəcək. İlkin Bey'dən gözəl bir ifa eşidəcək. Verişimizin sponsorları Artex. Yaşa dolduqca oynaqlarımız bizi daha çox narahat edir. Artex Gel zəngin tərkibinə daxil olan bitki yağları və ekstraktları hesabına ağrı və spazmı aradan qaldırır. İltihab əleyhinə təsir göstərir. Qığırdaq toxumasının dağılmasının qarşısını alır. Bərpasına və hərəkətliyin yaxşılaşdırılmasına kömək edir. Artex-i apteklərdən soruşun. Ən yaxın qonşunuz marketlərdən Oba Marketdir. Qənaətdə də Oba Market hər zaman yardımçınız olacaq. Oba Marketlər şəbəkəsi Azərbaycanın dörd bir yanında, ən ucqar nöqtələrdə belə sizin yaxın qonşunuzdur. Qənaətin məkanı kimi tanınan Oba minlərlə vətəndaşa iş imkanı yaratmaqla ölkə iqtisadiyyatınıza da dəstək olur. Siz də yolunuzu Obadan salın, yüzlərlə məhsulda yüksək endirimlə büdcənizə qənaət edin. Uşaqların dostu isə Nutrigendir. Nutrigen məhsulları uşaqlarımızın sağlamlığını qoruyur və onların sağlamlığının qorunmasında gələcək nəslin daha da sağlam böyüməsində yardımcı olur. Nutrigen Propolis, məhz Propolis ekstraktı ilə zənginləşdirilmiş qida əlavəsidir. Tərkibində uşaqların ehtiyac duyduğu vitamin A, B qrup vitaminləri var. O cümlədən C, D, E, K vitaminləri də var ki, bundan əlavə həm də mis, selenium, yod, sink onun tərkib hissəsini daha da zənginləşdirir. Məhsulu 4-10 yaşlı uşaqlara verə bilərsiniz. Gündə 10 milli olmaqla. Təşəkkürlər Nutrigen. Və bizim yepyeni dostumuz olan beta çayı. Əsil qara çay. Əsil çay. Ətri dadı özündə olan çaydır. Beta bergamont ətirli çayı bergamont portağalının qabığından əldə olunaraq bergamont yağı ilə hazırlanır. Bergamont çayı tərkibində kafein az olsa da günə enerjili başlamaq üçün əla seçimdir. Beta Black Tea quality isə əsil qara çaydır. Beta brendi illərdir ləzzəti ilə hər kəsin əvəzsiz seçiminə çevrilib. Bizim də mətbəximizin artıq əvəzsizidir. Mən bu yeməyi bişirirəm. Amma bizim izləyicilərimiz əla bilirlər ki, yeməklərimin əsas dadı, ləzzəti qonaqlarımdan gəlir. Onlardakı enerjidən gəlir və onların ifasından gəlir. Demək istəyir ki, bugün yeməyin taleyini bir sərdə edirik də. Bəli. İlkin bəy, sizin ifanızla bu yemək daha da fərqli olacaq. Məmuliyyət. Oxuyor Respublikanın əməkdar asisti İlkin Əhmədov. Ölmek istemirdim, öldürecek.
aşkın hatasına haber verir atasına.
Respublikanın əməkdar artisti İlkin Əhmədov. Möhtəşəm ifa. Çox şükür bu günlərə. Həqiqətən bu günlərimizə. Nə bilim, bəlkə də əsrlər bundan sonra şükürlər eləsə gələcək nəsildə, ondan sonraki Azərbaycanlı nəsildə nə qədər şükür eləsək azdır. Allah bir daha bizim bütün şəhidlərimizin ruhunu şad etsin. Amin. Şəhid ailələrinə uza yaradan, böyük yaradan, böyüklüyü xatirinə, adilliyi xatirinə səbir versin. Amin. Allah can sağlığı versin xalqımıza və zəfərli günlərimiz daim olsun inşallah. Amin, amin inşallah. Həkim əm, elə gözəl çıxış edirsiniz. Məlumat vermək istəyirəm. Verişimizin sponsorları Artex. Artex'in oynaq ağrıları üçün yeni Artex Plaster var ki, Artex Plaster açıldığı zaman 43 dərəcəyə də isinir və isindiyi zaman da infraqırmızı şüa fizioterapiyasını 12 saat fasiləsiz təmin edir. Ağrı kəsici, iltihab əleyhinə təsirli yanaşı, qığırdaq toxumasını qidalandırır, bəypasına və hərəkətliyin yaxşılaşdırılmasına kömək edir. Artex Plaster'ı apteklərdən soruşun. Ailə büdcənizə qənaət etmək istəyirsinizsə, ərzaqların alınmasında və istədiyiniz ərzaqın rahat-rahat tapılmasında ən yaxın qonşunuz Oba Market'ə öz tutmalısınız. Çünki Oba Marketlər şəbəkəsi Azərbaycanın dörd bir yanında ən ucqar nöqtələrdə belə sizin ən yaxın qonşunuzdur. Qənaətin məkanı kimi tanınan Oba minlərlə vətəndaşa iş imkanı
imkanı yaratmaqla ölkə iqtisadiyyatımıza da dəstək olur. Bundan başqa ən böyük qazancı müştəri məmnuniyyəti olan obada hər həftə yenilənən endirim kampaniyaları ilə qənaətli alış-veriş imkanı yaradır. Təşəkkürlər dostlarımıza. Mən burada səhər-səhər qəşəng sağ olsun prodüserimiz Təranə xanım gedib İsti-isti burada təndir çörəyi alıb gətirib. Mən onu burada saxlamışam belə. Bu pomidor yumurtanın əsas özəlliyi məhz... Bu nə əziyyətdir bizə verirlər? Məhz bundadır ki, bu sizin üçün servis etmişəm. Hava yerdən ağa kərim deyil axı, ağa adına layiq iş görürsən, qardaş. Aha, bəncə də. Sizin üçün də boşqabda. Gerçəkdən, ağa, biz şanslıyıq ki, sənin kimi dostumuz var. Səhər-səhər. Bu pomidor yumurtadan nuş etməmək mümkün. Düzü səhər deyil, artıq gün ortada, amma bir çox sənət adamları duruş vaxtı indidir. Demək olar ki, yuxudan bu vaxtı duruş vaxtı indidir. İş əlində bu vaxt demək olar ki, ayrılır. İnanırsınız, ağa, buna heç adam əl vurmaq istəmir. Bu nətər durubsa, nətər baxırsa. Necə estetikdirsə. Amma elə sizə baxır. Amma indi burada pomidor yumurtanın əsas gözəlliyi nədir? Soğan bozbaşı çox gözəldir. Hələ bir yeməyimiz də var orada. Soğan bozbaşı da var hələ. Soğan bozbaşını necə hazırladım? Amma bir bağlaca dəmdə qalmalıdır hələ. Hələ tam olaraq hazır deyil. Soğan bozbaşını hazırlamaq üçün, çünki lobyalarında biraz bəkliyi var. Lobya onun həlimli şirəsi ilə bişməlidir. Həlimli, şorbanın həlimli suyu ilə bişdiyi zaman lobyanın öz dadı özündə qalır. Lobyanı ayrıca bişirib oraya əlavə edə bilərdim, amma şorba belə daddı və keyfiyyətli olmazdı. İslahda qalması mütləqdir. Bizdə hətta axşamdan o islahda qalmışdı. Lobyacılığı eləyirəndə, mütləqdir. Çünki o elə olmazsa, mədədə metabolizm prosesi, ümumiyyət bədəndə metabolizm prosesinin pozulmasına, mədəyə də əlavə qazın yaranmasına səbəb olur. Noxudu da qoyuram, mərcini də qoyuram, mən hamısını. İştirakınız və gəldiyiniz üçün minnətdaram. Çox sağ olun. Yeni-yeni uğurlar və yenə də sizi görməyimə çox şad olaram. Gələn dəfə gələrkən, ümumiyyətlə, xayiş edirəm. Sən belə unutmayın. Gültaş xanımla həm də biz iş yoldaşı sayılırıq. O da akademik musiqili teatrın. Bəli, teatrın salisti, mən də teatrın salisti. İnşallah uğurlar arz edirəm. Təşəkkür edirəm. İstedadlı aktrisamızdır və çoxlu-çoxlu uğurlar. Və hər zaman can sağlığı bütün incəsənət nümayəndələrinə var olun hər zaman. Özünüzdən müğayət olun bizi izlədiyiniz üçün. Minnətdarıq verilişimizi isə yekunlaşdırır Respublikanın əməkdar artisti İlkin Əhmədov. Ay kaşının
çatan kız. Ay mənə naz, naz satan kız. Naz eylədim, gözmədim, həsrətinə dözdüm ay kız. Daha səbrim tükəndi, daha səbrim tükəndi, əzabından usan kız. Daha səbrim tükəndi, daha səbrim tükəndi, əzabından, əzabından usan kız. Məndən usanan ay kız, eşkimə yanan, yanan ay kız. Məndən usanan ay kız, eşkimə yanan. Həsrət bitər, sevdamız, sevdamız, sevdamız xəzan görməz. Gül açar, gül açar, gül açar, bülbül ötər. İncidir, küstük yetər, ölümdən həsrət bitər. Sevdamız, sevdamız, sevdamız xəzan görməz. Gül açar, gül açar, gül açar, bülbül ötər. Daha səbrim tükəndi, əzabından usan ya. Daha səbrim tükəndi, daha səbrim tükəndi, əzabından, əzabından usan ya. Məndən usanan ay kız, eşkimə yanan. Həsrət bitər, sevdamız, sevdamız, sevdamız xəzan görməz. Gül açar, gül açar, gül açar, bülbül ötər. İncidir, küstük yetər, ölümdən həsrət bitər. Sevdamız, sevdamız, sevdamız xəzan görməz. Gül açar, gül açar, gül açar, bülbül ötər. Yeter, ölümden hasret biter. Sevdamız, sevdamız, sevdamız xəzan görməz. Gül aşar, gül aşar, gül aşar, bülbül ötər. İncidir, küstük yeter, ölümden hasret biter. Sevdamız, sevdamız, sevdamız xəzan görməz. Gül açar, gül açar, gül açar, bülbül ötər.